5 qız, biri də oğlan. Ən böyüyü 12 yaşı var. Ən kiçiyi də 4 yaşı var. Bir ana böyüdümək, bir ata böyüdümək, bir vətəni sevən evlad böyüdümək, ailəni sevən evlad böyüdümək hər ataya, anaya qismət olmur. Hər şey nəzarətin altında olmalıdır. Tərbiyə verməlisən onlara, dərslərini oxutmalısan. Onların geyimləri, onların təmizliyi. Məktəb başlayır. 6-dan 7-nin yarısına kimi durmalıyam ki, bunların yeməklərini, bunların geyimlərini, bunların üstü başına baxıb yola salmalıyam. Bir-birlərinə bölüşürlər. Qızlar qızdan, oğlanı da o paydan düşür. Bu ruhda böyüyən uşaqlar əl açıq olurlar. Çörəyini bölüşdürən uşaqlar olurlar. Onları da başa salıram ki, ən çox mən istəyərdim ki, sizdə ya rəssamlıq olsun sizdə, ya da ki, siz pianino çalasınız, belə sizdə nəsə, nə Allahdan verilibsə, siz onu tapmalısınız. Sevgi ilə uşaqla münasibət quranda o uşaq həm dərk eləyə bilir, həm başa düşür ki, onun atası var arxasında, anası var, sevən ürək var, sevən ata var, ana var. 5-dən çox uşağa görə müavinət və sosial yardım alırıq. Dövlətimizə minnətdaram. Uşaqlar gözü tox böyüyürlər. Sevginin gücü var, qüdrəti var. Mən özümü xoşbəxt hiss edirəm.